sen kismet. Az kismet burada sana bakır. Ne olmuş? Pazar gösteriyor. Я уже в шоке. Просто не могу тебе право. Yıkılmıştım. Oğlanı görəndə özündən gedəndə mən, qızlar, özünüzdən gedəndə mən, oğlan mesaj yazanda sevinirik, prosta bildirmirik. Gördünüz, qız ki qızı, yaxşına baxmayaraq. Qız ki qızı, Quran haqqı. Qismət yazıb ki, nə istəyirsən atım sənə, istəyirsən bazarı bağlatdırım sənə üçün. Təbii ki, öpücük. Ölürəm axı, qismət öpücük, at bir dənə göründü, qismətin öpücüyünü də öpəcək. Qismətin də 5 yaşı var, ölürəm. Qismət bir dənə öpücük at. Ay kısmet. Kısmet. Öpücük ha. Tez ol. İnşallah. Yine bir daha öyle yansın. Az bir daha öpücük atın görünce tutacak öpücüğü. Ventilatör uçtu.